Artıq biz üçün faktiki olaraq Qarabağda öz suverenliyimizi bərpa etmişik. O ki qaldı Ermənistan tərəfindən son vaxtlar deyilən bəyanatları biz üçün heç bir əhəmiyyət kəsb eləmir. Ümumilikdə Ermənistan tərəfi sülh sazişinə getməmək üçün müxtəlif bəyanatlar verməklə, müxtəlif bəhanələrlə bu prosesi uzatmaqdadır. Bu cür açıqlamalar Azərbaycan daxilində işlərinə yenidən qarışmaq, daxilində Ermənistan-Azərbaycan arasında sülh sazişinə problem yaratmaqdadır. Bu da ondan qaynaqlanır ki, Ermənistanı dəstəkləyən Qərb müxtəlif bahanələrlə Azərbaycana təzyiq edirlər. Bildiyiniz kimi, Avropa Parlamenti Azərbaycanın sanksiya ilə əlaqədar qətnamə qəbul edir. Eyni zamanda AŞPA-da Azərbaycanla əlaqədar müxtəlif xoşa gəlməz qərarlar qəbul edir. Azərbaycanın daxil işlərinə qarışmaq üçün separatçıları təzədən alovlandırmaq, onları siyasi arenaya gətirmək üçün yeni layihələr həyata keçirmək istəyirlər. Hesab edirəm ki, bu cür davranışlar həm Azərbaycan daxili işlərinə qarışmaqdır, həm beynəlxalq hüququn tapdalanması deməkdir. Eyni zamanda Avropa Birliyinin, Brüsselin Ermənistan-Azərbaycan arasında sülh sazişi danışıqlarını vasitəçilik etmək missiyasına kölgə salır. Bu da bəzi separatçıların belə də həvəsləndirir və yenidən Azərbaycanda müəyyən gərginlik yaratmaq üçün bəyanatlar verməyə səbəb olur. Bu cürə məsələlər Azərbaycanın aparacağı siyasətə heç bir kölgə sala bilməz. Minsk qrupunun Azərbaycana edəcəyi təzyiqlərə baxmayaraq biz öz ərazi bütövlüyümüz uğrunda mübarizə apardıq və nailiyyətlər əldə elədik. Əlavə olaraq onu qeyd edin, bir daha qeyd etmək istəyirəm ki, Avropa Birliyinin separatçılara dəstək verməsi, Ermənistan dövlətini himayə eləməsi kimi davranışları Brüsselin vasitəçiliyinə kölgə salır.